vaxtınız xeyir. Real TV-nin efirində problem verilişində xoş gördük. Qarşılaşdığınız problemin verilişimizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərimanov rayonu Əhməd Rəcəbli 221 ünvanına göndərdiyiniz məktubda probleminizlə birlikdə mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. Bakı şəhəri Nizami rayonu Yavər Səfərov küçəsində yaşayan sakin verilişimizə müraciət edərək problemini bölüşüb. Həmkarım Şəbnəm Xeyrula vətəndaşın şikayətini aidiyyəti quruma yönləndirib və problemin həllinə köməklik göstərib. Nizami rayonu Yavər Səfərov küçəsinin sakini Hacı Nisa Qurbanova problemin qaynar xəttinə şəxsi problemini deyil, cəmiyyət, insanlıq üçün önəmli olan bir problemi çatdırıb. O yaşadığı ərazidə su borusunun partlamasını, günlərdir içməli suyun fasiləsiz olaraq axıb getdiyini həyəcan siqnalı olaraq bizə çatdırıb. İsraf olunan suya görə narahat olan sakin, həmin suyun yarada biləcəyi başqa problemlərin olacağını da istisna etmir. Sakinin bu problemini Azərsu Açıq Səhmdar Cəmiyyətinə çatdırdıq. Ərazi məlumatlarını quruma bildirdikdən sonra qısa müddətdə problemin aradan qaldırıldığını diqqətimizə çatdırdılar. Elə şikayətçimiz də deyilən faktı təsdiqlədi. Problemin həllinə görə problem verilişinə minnətdar olan Hacı Nisa Qurbanova bunun sübutu kimi qaynar xəttimizə yeni bir videoda göndərdi. Həqiqətən də həmin videoda artıq heç bir axıntının olmadığını görə bilirik. Tək ki, bütün problemlər belə operativ şəkildə öz həllini tapsın. Lənkəran rayonu Tuado kənd sakinləri səbirsizliklə palçıqlı yollardan canlarını qurtaracağı günü gözləyirlər. Elə biz də ümid edirik ki, problemlərini verilişimizdə işıqlandırdıqdan sonra onların yolları tezliklə təmir olunacaq. Lənkəran rayonu Tuado kənd sakini Şəlalə Cavadova kəndin yollarının bərbad vəziyyətdə olmasından şikayətlənir. Qaynar xəttimizə göndərdiyi videoya şərh olaraq, sakin 70-ə yaxın evdən ibarət kənddə gediş-gəlişin çətinliyindən yazıb. Şəlalə xanım xüsusilə də övladlarını məktəbə aparıb gətirməkdə əziyyət çəkdiklərini qeyd edib. Biz də bu videonu əsas tutaraq Lənkəran rayonu Tuada kənd icra nümayəndəliyi ilə əlaqə saxladıq. İcra nümayəndəsi Allahverdi İbrahimov Ucqar Dağ kəndi olan Tuadonun yollarının daş örtüklü olduğunu bildirdi. O, həmçinin əlavə etdi ki, bu kənddə də digər yaşayış məntəqələrində olduğu kimi yolların təmiri gözlənilir və bu, gələn ilin dövlət planına daxil edilib. Yəni, deyilənlər gerçəkləşsə, bu qış Tuado sakinlərinin palçıqlı yollarla hərəkət edəcəyi son mövsüm olacaq. Döyüş meydanında Kobra ləqəbi ilə tanınan Xeyrulla İbrahimovun öldürülməsi üçün Ermənistan ordusunun rəhbərliyi tərəfindən pul ödənişi belə təyin edilmişdi. Azərbaycan ordusunun polkovnik leytinantı olan Xeyrulla İbrahimov 2020-ci il sentyabrın 27-sində Azərbaycan silahlı qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Cəbrayılın, Füzulinin, Zəngilanın, Qubadlının və Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb və oktyabrın 26-sında Xocavənd döyüşləri zamanı oğlunun doğum günündə şəhid olub. Dua edin, şəhid olun deyən və bu arzusuna da çatan qəhrəmanımızın bugün xatirəsi anılıb. Bu günlərdə ölkəmizin hər bir guşəsində 30 illik həsrətə son qoyan, torpaqları mənfur düşməndən geri alan, ən uca məqama yüksələn şəhidlərimizin anım günləri qeyd olunur. Bu gündə paytaxtın Xətai rayonu Cavanşir küçəsində Kobra ləqəbli şəhid polkovnik leytinant Xeyrulla İbrahimovun anım günü mərasimi keçirilib. Mərasimdə onun bir vaxtlar yaşadığı binanın həyətində xatirə kompleksinin və kiçik parkın açılışı olub. Şəhid Xeyrulla İbrahimov 19 aprel 1971-ci ildə Bakıda anadan olub.
O, əslən İsmail rayonundandır. Xeyrullah İbrahimov həmçinin 1-ci Qarabağ müharibəsində torpaqlarımızın müdafiəsi uğrunda gedən döyüşlərdə də iştirak edib. Müharibənin başlamasına ən çox sevinənlərdən biri də o olub. Çünki onun da hər bir Azərbaycan hərbiçisi kimi qisas almaq arzusu, amalı var idi. Mərasimdə Xətai rayon icra hakimiyyətinin nümayəndələri, şəhidin qohumları, ailə üzvləri, döyüş yoldaşları iştirak ediblər. Çıxış edənlər şəhidin göstərdiyi qəhrəmanlıqdan söz açıblar. Bugün mənim oğlumun xatirəsi Xətai rayon icra hakimi tərəfindən və burada yığılanların hər birinin əməyi nəticəsində xatirəsi əbədiləşdirilib. Mən bugün sizlərə də və xatirəsini əbədiləşdirən hər bir kəsə öz təşəkkürümü bildirmək istəyirəm. Fəxr edirəm ki, Xeyrulla kimi qəhrəman oğul böyütmüşəm. Mən şəhid oğlu kimi çox böyük bir qürur hiss edirəm. Çünki mənim atam, Allah rəhmət eləsin, şəhid polkovnik İlqar Mirzəyevin dəfni zamanı bir söz demişdi. Allah şəhidlərimizə rəhmət eləsin, biz torpaqlarımızı alacaq. O dediyi sözün əri oldu. Sağ olsunlar, heç kim bizi unutmadı, atamı unutmadılar. Bir ildir ki, atam artıq şəhid olub. Onun elədiklərindən hər gün danışırlar. Xeyrulla İbrahimovla yanaşı kompleksdə 1-ci Qarabağ müharibəsində şəhid olan Faiq Sadıqovun da xatirəsi yad edilib. Şəhidlərin yaşadığı binanın həyətində də bir sıra abadlıq işləri görülüb. Kompleksin yanında kiçik park və uşaq meydançası da salınıb. Xətai rayon icra hakimiyyətinin ictimaiyyətlə əlaqələr şöbəsinin müdiri Pəna Himanov məhəllədə gələcəkdə görüləcək işlərdən də söz açdı. Yəni bildiyiniz kimi artıq biz şəhidlərimizin il dönümlərini qeyd edirik və yəni demək olar ki, uzun müddətdir biz başlamışıq şəhidlərimizin böyük başa çatdığı həyətlərdə, binaların qarşısında, binaların üzərində onların memorial xatirə lövhələrini hazırlayırıq. Haradakı xatirə lövhələri qoyulur və ərazi abadlaşdırılır, parklar salınır. Məhəllədə də əlbəttə ki, abadlıq işləri aparıldı. Yəni xatirə lövhəsinin ətrafı həm abadlaşdırıldı, kiçik park salındı. Eləcə də bu ərazidə olan deməli məhəllələrdə, həyətlərdə bu işlər yenə də hələ bundan sonra da davam etdiriləcəkdir. Polkovnik leytenant Xeyrulla İbrahimov 26 oktyabr 2020-ci ildə Şuşa şəhər ətrafında gedən döyüşlərdə qəhrəmancasına vuruşaraq şəhidlik zirvəsinə ucalıb. Qeyd edək ki, şəhidimiz Xeyrulla İbrahimov ölümündən sonra Azərbaycan bayrağı ordeni, vətən uğrunda medalı və Xocavəndin, Füzulinin Şuşanın azad edilməsi uğrunda medalları ilə də təltif edilib. Azərqaz İstehsalat Birliyi Siyazən rayonunda sahibkarlarla görüş keçirib. Açıq mikrofon aksiyası çərçivəsində baş tutan görüşdə vətəndaşlar üzləşdikləri çətinliklərdən söz açıblar. Azərqaz İstehsalat Birliyinin növbəti açıq mikrofon aksiyası baş tutub. Siyazən rayonunda təşkil olan aksiyada quşçuluq təsərrüfatı ilə məşğul olan sahibkarlarla görüş keçirilib. Çıxış edən sahibkarlar səyyar qəbul otağının imkanlarından istifadə edərək öz problemlərini səsləndiriblər. Quşçuluq təsərrüfatı elə bir şey, həssas bir şeydir ki, orada qazın olmaması, yəni böyük təsərrüfata gətirib çıxartdıra bilər. Şikayətim ondan ibarətdir ki, bizə yazılan qaz zərməsinin 50% silinmişdi. Növbəti dəfə biz məcbur olduq qalan hissəsini məhkəmə müraciət elədik. Məhkəmənin qərarı olmağına baxmayaraq bu günəcən birlik keçib sənədlər var, amma silinmə getmir. İcra olunmur. O ilə bağlı, yəni sənədlər də özümdədir ki, yəni təqdim eləyirəm ki, yəni tanış olasınız ki, yəni silinməsi ilə bağlı. Yəni bu məsələ müsbət həllini tapsın, rəqəm olaraq orada göstərilməsin. Yəni o məbləğ olaraq cərimə orada silinməlidir. Məhkəmənin qərarı var. Bizim təsərrüfatımızda ümumiyyətlə qaz xətti yoxdur. Əgər mümkünsə ora qaz çəkilməsinə kömək göstərəsiniz. Yəni alternativ enerjidən istifadənin çox baha başa gəlir maya dəyəri. Ona görə sərf eləmir. Yəni qış mövsümündə saxlamaq orada sərf eləmir. Görüşdə Azərqaz İstehsalat Birliyinin baş direktorunun müavini Rəşad Cavadov, birliyin digər struktur bölmələrinin rəhbərləri, kiçik və orta biznesin inkişafı agentliyinin və Siyazən rayon icra hakimiyyətinin rəhbər şəxsləri iştirak ediblər. Bu təşəbbüslə iştirak eləməyə bizə çox sağ ol deyirik. Sağ olun ki, sahibkarların problemlərin yerində dinləyirsiniz, sahibkarlara kömək olmağa cəhd edirsiniz. Mən sahibkarlara üzümü tutub demək istəyirəm ki, bizim agentlik bugün sahibkarların istər Azərqaza, istər digər qurumlara rahat çıxışında müəyyən platformalar yaradıb. Kimlərin müraciətləri var idi, dinlənildi. Yəqin ki, istədiyiniz bir cavabı aldınız. Mən hamıza təşəkkür edirəm. Başda bizim birliyin
baş direktoru olmaqla her zaman xidmətinizdəyik və bunu da biz məsuliyyətini yetərincə dərk edirik və bilirik. Ancaq xahişim odur ki, alqı-satqı bağlanan müqavilələrin şərtlərinə görə onu pozulmasın. İstər abonentlər tərəfindən, istər sahibkarlar tərəfindən, yəni əhali və qeyri-əhali abonentlərindən söhbət gedir. Sahibkarlarla keçirilən görüşün imkanlarından digər vətəndaşlar da yararlanıblar. Onlar da üzləşdikləri çətinliklərdən söz açıblar. Birlik tərəfindən bütün müraciətlər qeydə alınıb. Xatırladaq ki, 3 aydır Azərqaz İstehsalat Birliyi tərəfindən başlanılan açıq mikrofon aksiyası vətəndaşların, eləcə də sahibkarların problemlərinin yerindəcə dinlənilməsinə və tez bir zamanda həll olunmasına xidmət edir. Problem verilişində bugünlük sizə çatıracağımız bu qədər. Şikayətləriniz üçün daim açıq olan qaynar xəttimizi bir daha xatırladım. 055-510-0202. Amma nəzərə alın ki, qaynar xəttimiz zəngləriniz üçün deyil, yalnız WhatsApp, SMS-lər üçün nəzərdə tutulub. Sabah yenidən görüşmək arzusu ilə sağ olun, salamat qalın.